Hoş geldiniz. Hoş bulduk. Abdülkadir Hoca, Türkiye Atatürk Üniversitesi'nin dosentidir. Muharebe veteranı kadınlarının sosyal yardım İctimai Birliği ile Atatürk Üniversitesi'nin birgə bir layihəsi var. Ve layihəmiz Azərbaycan şəhidlərinin tanıdılması, Qarabağa böyük qayıdışa dəstək, Azərbaycan-Türkiyə münasibətlərinin daha da yaxşılaşdırılmasıdır. Amaç budur, Azərbaycan Respublikası Prezidenti çok önemli bir layihə başladı, Qarabağa böyük qayıdış, biz ona dəstək vermək istəyirik. Məqsədimiz budur, Azərbaycanda, Gəncədə, Ağdamda, Beyləqanda, Bakıda, Sumqayıtda çekilişlerimiz oldu, şehit ailelerini çektik. Biraz şehit ailelerin hamısı bizim canımızdır, baş tacımızdır, şehitlerimize emanetidir. Ama elə aile var ki, bilirsiniz, bazı özellikleri var. Mesela ata da şehitdir, oğul da şehitdir, ata qazidir, oğul şehitdir, ana qazidir, oğul şehitdir, ana 92'den, ata 92'den, bunlar buradan. Biz bunları bir-birinə bağlamağı düşündük. Şehitler arasında fərq qoyulmaz, şehit şehitdir. Ve sağ olsun Abdülkadir Bey, Türkiye'de bizim layihəmizi kabul edildiler Atatürk Üniversitesi'nde, görevlendirdiler. Pərvizi de bilirsiniz, Pərviz de Atatürk Üniversitesi'nin tələbəsidir, rejissordur. Çok sağ olsun ki Pərviz, bak bu layihənin Azərbaycanda həyata keçirilməsində Pərvizin də sözün həqiqi mənasında çok büyük xidməti oldu. Sağ olsun, var olsun. Pərviz də Gülpəri xanımın oğludur. Bu da həmin o tip insanlardandır. Hocam, haqqınız ödənməz. Çok büyük əziyyət çəkdiniz. Kaç gündür burada? Yemediniz, yatmadınız, dinlenmediniz. Önce görev, sonra yani masanın üzerinde yemeklerimiz böyle soğudu, buza döndü. Önce çekeceğiz, bitireceğiz, sonra elə gün oldu bir defa yemek yedi, elə gün oldu iki defa ama herhalde keyifle yaptık. Ama seve seve yaptık, evet. Keyifle yaptık. Hocam, biz de yani Qazi Qadınlar Derneği olarak bir olanımızdan Cam Sakızı Çoban Armağanı. Bu. Evet. Bunun derneğimiz adına, təşkilatımız adına, müharibə veteranı xanımlarımız adına, Hamza Durkeş bu tərəfə, müharibə veteranı xanımlarımız adına, Atatürk Üniversitetinə verdiyiniz bir ödüldür hər halda. Ama əziyyəti çəkən insanlar var. Abdülkadir Bey. Efendim, teşekkür ederim. Bir haftadır çok yorulduk, hep birlikte yorulduk. Ama gerçekten çok severek, keyif alarak yaptığımız bir çalışma. Şunu da söylemek lazım, yani iki toplum arasında ben hiçbir fark görmedim. Birbirine bu kadar çok yakın olup da aynı zamanda bu kadar uzak düşen başka bir toplum var mıdır onu da bilmiyorum. İlişkilerin bence geliştirilmesi lazım. Her şey mutlak gibi. İlişkiler o seviyeye kalkmalı ki sahiden şimdi bu siyasi mühitte Türkiye'ni Azerbaycan'la beraber, Azerbaycan'ı Türkiye ile beraber görüyorlar. Hep bir görüyorlar ama ben o tür istemiyorum. Ben istiyorum ki bu Türk dünyası var ya, bizim bu 8 devletimiz. Onların hamısı bir arada. Tabii. Bir arada. Ya Türkiye deyəndə, Türkiye deyəndə Qazaxıstan nəzərdə tutulsun. Türkiye deyəndə məsələn Tatarlar nəzərdə tutulsun. Azərbaycan deyəndə Özbəkistan nəzərdə tutulsun. Qırğızistan nəzərdə tutulsun. İnşallah ki irəlidə buna da nail olacağıq. Ben sizlerden gerçekten en büyük desteği sizden aldık. Siz olmasaydınız bu çalışma olmazdı. Canı gönülden teşekkür ederim. Yani daha çok düşündünüz, daha çok yoruldunuz. Ne mutlu bize ki bu projeye bu az da olsa destek verebildik. Ne mutlu bize. Ve eksiklerimiz olduysa, ne bileyim, belki ki önünüzden geçen kimi olmadıysa affınıza sığınırım. Estağfurullah, her şey. Yakanım var. Ben bir şey de düşündüm. Herkes
vətənini sevir, hər kəs vətən aşiqidir. O qədər də deyil bəlkə, amma Pərviz aynən bu projenin Azərbaycanda keçirilməsinə, həyata keçirilməsinə irtica Pərvizdən gəlir. Və mən də hesab edirəm ki, bu Pərvizin Azərbaycan adına ilk ödülüdür. Və inşallah davamlı olsun Pərviz. Biz səni görmək istədiyimiz yerdə görürük, inşallah. Uğurların bol olsun mənim balam. Bu da sənə. Amma bu hədiyyəni də sənə qazandıran Abdülqadir bəy. Əlbəttə. Deyil mi? Əgər o da dəstək olmasaydı, çox çətin olurdu. Və gerçəkdə də sizlərə çox təşəkkür edəriz. Hocam, Ruslara xanımın da sizə küçücük bir amma mənası çox böyük bir hədiyyəsi var. Ruslara xanım, gəlin. Bu da bizim hara bülbülümüz. O bizim hara bülbülümüz. Üçüncü ülkeyə. Qar bir-birimizdir. Bunu hər zaman daşımağa Allah sizə güc-qüvvət versin. Gün o gün olsun ki, siz gəlib Şuşanı da çəkərsiniz və dünyaya tanıdarsınız. Allah sizə can sağlığı versin, var olasınız. Çox gözəldir. Çox sağ olun. Allah sizi var eləsin. Minnətdarıq. Hər zaman Allahın köməyi ilə gəlib indən belə Ağdamımızı, Şuşamızı, Laçınımızı, Kəlbəcərimizi geri çəkməyə Allah sizlərə qismət eləsin. Var olasın. Layihələriniz davamlı olsun. Xanımzər, dur bura gəl. Biz bayaqdan səni gözləyirik. Sən gələsən başlayaq. Əzəm. Mən bu gün çox biraz belə Bu stolları biraz o tərəfə ilə. Gəlin hamımız yerləşək. Sevgilər.